Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyə sizdən xahiş edirik. Azərbaycan da fevralın 25-inə gözlənilən hava şəraiti açıqlanıb. Bakı və Abşeron yarımadasında fevralın 25-ində hava şəraitinin dəyişgən, buludlu olacağı, ara bir bulacağı və əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, bəzi yerlərdə duman gündüz çiskin olacaq. Cənub Fırancəcəy. Avanın temperaturu gecə 5-7 dərəcəcəsdir, gündüz 10-15 dərəcəcəsdir. Bakıda gecə 5-7 dərəcəcəsdir, gündüz 12-14 dərəcə istil olacaq. Atmosfer təzyiqi 766 mm cıvəstunundan, 758 mm cıvəstunundan, nisbi rütubət 65-71% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi yerlərdə yağıntılar olacağı. Dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə və səhr saatlarında dumanlı və şəkkiləzəcək. Havanın temperaturu gecə 27 dərəcə isti, gündüz 10-17 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə aşağıda, gündüz 5-10 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.